Bu ilin döyüş hazırlığı planına esasen, quru qoşunlarının komando bölmelerinde təlim məşqləri keçirilir. Praktiki məşqlərdə komandolar maniyeleri yüksək peşəkarlıqla dəf edərək kəşfiyyat cığırının açılması və şərti düşmənin məhv edilməsi tapşırıqlarını yerinə yetirirlər. Komandoların fərdi bacarıqlarının, eləcə də ateş və taktiki hazırlığının daha da yüksəldilməsi məqsədi ilə keçirilən təlimlərdə qarşıya qoyulan tapşırıqlar uğurla icra edilir.